Prezident İlham Əliyev Pakistan'da dövlət səfərindədir. Ölkə başçısının adından heç bir reallığı əks etdirməyən saxta məlumatlar paylaşılır. Xüsusi rabitə və informasiya təhlükəsizliyi dövlət xidməti və medianın inkişafı agentliyi birgə məlumat yaydı. Orta aylıq əmək haqqı artdı. Pensiyalarda da artım olacaqmı? Şuşada İsa Bulağı kompleksi əhalinin istifadəsinə verildi. Estoniyalı atlet 3 saat ərzində 200 metr yüksəklikdə İtaliyanın Messina boğazını keçərək tarixə düşdü. Axşamınız xeyir, hörmətli tamaşaçılar. İctimai televiziyanın xəbərlər xidməti efirdə öz işini davam etdirir. Studiyada Ceyhun Əlidir. Azərbaycan prezidentinə xüsusi hörmət əlaməti olaraq dövlət başçısının təyyarəsini Pakistanın hava məkanında bu ölkənin hərbi hava qüvvələrinin qırıcı təyyarələri qarşılayıb və enənədək müşayiət edib. Pakistanda dövlət səfərində olan Prezident İlham Əliyevin iyulun 11-də İslamabadda rəsmi qarşılama mərasimi keçirilib. Hər iki ölkənin dövlət bayraqlarının dalğalandığı meydanda Azərbaycan Prezidentinin şərəfinə fəxri qaravul dəstəsi düzülüb. Başnazir Məhəmməd Şahbaz Şərif Prezident İlham Əliyevi qarşılayıb. İki ölkənin dövlət himnləri səsləndiriləndən sonra fəxri qaravul dəstəsinin rəisi Azərbaycan Prezidentinə raport verib. Pakistan nümayəndə heyəti Prezident İlham Əliyevə, Azərbaycan nümayəndə heyəti isə Başnazir Məhəmməd Şahbaz Şərifə təqdim olunub. Prezident İlham Əliyevin İslamabadda rəsmi qarşılama mərasimindən sonra tərəflər arasında təkbətək və geniş tərkibdə görüş keçirilib. İşğaldan azad olunan Qarabağda turizmin bir çox istiqamətlərinin inkişafı üçün əlverişli imkanlar mövcuddur. Nadir təbiət incilərindən sayılan, adına nəğmələr bəstələnən İsa Bulağını bu sırada önəmli yeri var. Uzun illər işğal altında qalan turizm kompleksi bir neçə dəfə dəyişikliyə məruz qalıb. Ancaq şanlı zəfərdən sonra bu yerlər abadlaşdırılıb, yenidən qurulub. Artıq İsa Bulağı kompleksi əhalinin istifadəsi üçün hazırdır. İsa Bulağı istirahət kompleksi əhalinin istifadəsinə verilib. Şuşa şəhərindən 4 kilometr aralıda meşəlik ərazidə yerləşən məkan Azərbaycanın, o cümlədən Qarabağın ən məşhur istirahət yerlərindən biri hesab olunur. Şuşa işğaldan azad olunandan sonra, idarə yaradılandan sonra İsa Bulağının da təmir və bərpa işlərinin başlamaq barədə start verildi və deyə bilmərəm ki, uzun müddət, mənim fikrimcə çox qısa müddətdə İsa Bulağı istirahət kompleksi yenidən bərpa edildi. Bulaq Azərbaycan təbiətinin nadir incilərindən sayılır. Yerli əhalinin bu hidronim haqqında məlumatına görə, bulaq 18-ci əsrdə ilk dəfə onu qalın meşəlikdə kəşf edən İsa adlı əkinçinin adını daşıyır. İsa Bulağı ətrafındakı istirahət kompleksində 4 qonaq evi və 1 restoran var. İstirahət mərkəzi və restoran milli üslubda təmir edilib. Şuşa şəhərinin içməli su ilə təminatında mühüm rol oynayacaq, su təmizləyici qurğular kompleksində isə 12 qum süzgəci, daxili kommunikasiya xətləri və digər hidrotexniki avadanlıqlar bərpa olunur. Görülən işlər nəticəsində qurğunun məhsuldarlığı sutkada 2000 kubmetrdən 5000 kubmetrə çatdırılıb. Qurğunun gücü gün ərzində 5000 kub su təmizləyərək şəhərin demək olar bütün sahələrinə su ilə təmin edir. Bura gələn sular iki mənbədən gəlir. Kiçik Kirs dağlarından çay məcrasından gəlir və Zarısı çay məcrasından gələrək şəhərə daxil olur. Bir yerdə qurğuya daxil olurlar və qurğudan təmiz su ilə çıxıb şəhərə verilir.
Hazırda Şuşa şəhərində yaşayan, burada çalışan və bura səfər edən 3500-dən çox insan bu qurğudan emin olunan içməli su ilə təmin edilir. Layihənin növbəti mərhələsində məhsuldarlığı 8000 kub metr təşkil edəcək növbəti qurğunun inşası da nəzərdə tutulub. Dövlət Xidmətləri Mərkəzinin yenidən qurma və təmir işlərinə isə ötən ilin mayında başlanılıb. Buradakı keçmiş poçt binasında və onun yerləşdiyi ərazidə Şuşa Şəhəri Dövlət Qorxu İdarəsi tərəfindən əsaslı təmir işləri aparılıb. Ümumi sahəsi 2600 kvadrat metr olan Dövlət Xidmətləri Mərkəzində Asan Xidmət və Dost Xidmətləri Mərkəzi, KOBEVİ, Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyinin poçt və rabitə qovşaqları fəaliyyət göstərəcək. Eyni zamanda mərkəzdə 56 nəfərin işlə təmin olunması nəzərdə tutulub ki, onların da hamısı Şuşa şəhər sakinləridir. Şuşa Regional Asan Xidmət Mərkəzində isə 21 nəfər çalışacaq. Onların da hamısı Şuşada qeydiyyatda olan vətəndaşlar arasından, yəni köç siyasından seçilib. 19-cu əsrdə Kərbəlayı Səfixan Qarabağinin memarlığı ilə ərsəyə gələn Aşağı Gövhər Ağa məscidi, İbrahim xanın qızı Gövhər Ağa tərəfindən Şuşada inşa etdirilən məscidlərdən birincisi sayılır. Məscidi daha uca və cəlbedici etmək üçün memar minarələri arxa fasadda yerləşdirilib. İki mərtəbəli məscidin silindr şəkilli minarələri kərpicdən hörülüb, ibadət zalı çatma tağ günbəzlə örtülüb. İşğal zamanı erməni silahlarının hücumuna məruz qalan Aşağı Gövhər Ağa məscidinin binası və minarələri ciddi zədələnmişdi. Məsciddə bərpa işlərinə 2021-ci ilin dekabrından başlanılıb və bu il bərpa işləri başa çatıb. Məscid ərazisindəki tarixi mədrəsə binasında yaradılan muzeydə isə Qarabağın və Şərqi Zəngəzurun işğaldan əvvəlki və sonrakı dövrləri, o cümlədən bölgənin dirçəlişinə dair məlumatlar yer alıb. Xankəndi də yenidən qurma və bərpa işlərindən kənarda qalmayıb. Şəhərdə turizmin inkişafında rol oynayacaq Palas və Qarabağ hotelləri qonaqları qarşılamağa hazırdır. Yeni təməlli qoyulan Xankəndi Konqres Mərkəzinin ümumi sahəsi isə 6000 kvadrat metr. Gintaldı sahəsi isə 2000 kvadrat metrə yaxın olacaq. Mərkəzin 4 mərtəbədən və bir zirzəmi qatından ibarət binasında müxtəlif tədbir və ziyafətlərin keçirilməsi üçün zallar olacaq. Qarabağ Universitetində isə artıq 2024-2025 tədris ili üçün ümumilikdə 27 ixtisas üzrə 1120 tələbənin təhsil alması nəzərdə tutulur. Ali təhsil müəssisəsində ümumilikdə 6 fakültə fəaliyyət göstərəcək. Bundan əlavə universitetdə 8 ixtisas üzrə sabah qrupları yaradılacaq. İlk tədris ilimiz üçün yalnız dövlət sifarişi ilə tələbə qəbulu nəzərdə tutulub. İlkin olaraq qarşıdakı tədris ili üçün 1120 plan yeri verilmişdir. Universitetimizdə təhsil alacaq bütün tələbələr ödənişsiz təhsil alacaq. Bu demək ki, onların hər biri dövlətimiz tərəfindən verilən təqaüd alacaqlar. Topladıqları ballardan asılı olaraq tələbələrimizə əlavə təqaüdlərin verilməsi nəzərdə tutulur. Universitet yaxınlığındakı ərazidə yerləşən yataqxana binalarında isə işlər davam etdirilir. 2024-2025-ci tədris ilində fəaliyyətə başlayacaq Qarabağ Universitetində tələbələr bu növ ödənişsiz mənzil tipli yataqxana ilə təmin olunacaqlar. Xocalı Hava Limanı da diqqətlidir. Ərazisi 188,5 hektar olan hava limanında 2170 metr uzunluğunda və 45 metr enində bir uçuş emmə zolağı, iki sürmə yolu, bir peron və bir terminal var. Qarabağ və Şərqi Zəngəzurda dördüncü olan bu hava limanı sürətli inkişaf baxımından ölkəmiz xüsusilə də regionu üçün böyük strateji əhəmiyyətə malikdir. Gələcək planlardan danışarkən isə Xocalı hava limanının infrastrukturunun inkişaf etdirilməsi məqsədi ilə bir sıra təkmilləşdirmə işlərinin aparılması nəzərdə tutulub. Mövcud uçuş emmə zolağının uzunluğu 3000 metr, eni isə 60 metr genişləndiriləcək. Görülən işlər yüksək səviyyədə xidmətin və təhlükəsizliyin təmin edilməsinə yönəlib ki, bu da öz növbəsində regionun qlobal iqtisadiyyata inteqrasiyasına və regional əlaqələrin möhkəmlənməsinə töhfə verəcək. Rüstəm Mikayılzadə, Namiq Ağayev, ITV Xəbər, Şuşa, Xankəndi, Xocalı. Prezidentin adından heç bir reallığı əks etdirməyən saxta məlumatlar yayılır. Bu barədə xüsusi rabitə və informasiya təhlükəsizliyi dövlət xidməti və medianın inkişafı agentliyinin yayımladığı bilgə məlumatda bildirilir. Vurğulanır ki, bir sıra saxta sosial şəbəkə hesablarında edilən paylaşımlar vasitəsilə Prezident İlham Əliyevin adından güya vətəndaşların ölkənin bank sektoruna investisiya qoymağa təşviq edən video müraciət yayılıb. Qeyd olunan video müraciət deepfake texnologiyası ilə hazırlanıb və heç bir reallığı əks etdirmir.
Xocavənddə dislokasiya edilən Daxili İşlər Nazirliyinin daxili qoşunların müddətdən artıq xidmət edən hərbi qulluqçusu təlim zamanı tabe silahı ilə ehtiyatsız davranma nəticəsində xəsarət alıb. Bu barədə Nazirliyin mətbuat xidmətindən bildirilib. 21 yaşlı Maxey Xanlar Əhmədova bir neçə gün göstərilən tibbi müdaxilələrə baxmayaraq, o bugün vəfat edib. Araşdırma aparılır. Ölkədə muzla çalışanların əmək haqqı yüksəlib. Ekspertlər düşünür ki, bu artım davam edəcək. Belə olduğu təqdirdə əmək pensiyalarının məbləğində də yüksəlməni gözləmək olar. Azərbaycanda muzlu işçilərin orta aylıq əmək haqqı artıb. Dövlət Statistika Komitəsinin məlumatına görə nominal əmək haqqı artıq 1000 manatı ötüb. Bu, əvvəlki illə müqayisədə 10% artım deməkdir. İqtisadın böyüməsi imkan verir ki, şirkətlər və dövlət büdcəsində maliyyələşən təşkilatlar, təşkilatlardakı işləyən şəxslərin əmək haqqısı artırılsın. Bu, təbii ki, həm də əmək bazarında işçinin xeyrinə tədrici müsbət dəyişikləri nümayiş elətdirir. Qeyri-rəsmi əmək haqqının şəffaflaşması və rəsmiləşməsi də burada artım göstəricilərində mühüm rol oynayır. Mütəxəssislərin fikrincə, orta aylıq əmək haqqının artım dinamikası bundan sonra da davam edəcək. Hətta bu artım yaxın zamanda pensiya sahəsini də əhatə edəcək. Nəticə etibarilə orta aylıq əmək haqqında bir 12-13% ətrafında bir artımı biz görə biləcəyik. Bu artım isə onu belə deyə, imkan verəcəkdir ki, 2025-ci ilin əvvəlindən məhz pensiya məbləğləri, minimum pensiya məbləğləri bilavasitə buna uyğun olaraq indeksasiya edilsin. Çünki minimum pensiya məbləği hər zaman orta aylıq əmək haqqının artım dinamikasına nəzərən Azərbaycanda hesablanır. İqtisadiyyatın mədən çıxarma sənayesi, maliyyə, sığorta, elmi və texniki fəaliyyət, eləcə də nəqliyyat, ambar təsərrüfatı sahələrində orta aylıq nominal əmək haqqı daha yüksək olub. Qeyd edək ki, ötən il orta aylıq əmək haqqında artım 11%, yəni 934 manat təşkil edib. Aygün Tahir, Namiq Ağayev, İTV Xəbər. Azərbaycanda səhm bazarı çoxdan yaransa da, ölkə əhalisinin bu sektora marağı azdır. Ancaq son vaxtlar bankların da bu sahəyə təkan verməsi marağı bir yerdə artırıb. Əhalinin səhm bazarına ciddi maraq göstərməməsinə səbəb nədir? Səhmdar, yəni belə olmaq istəyərdim ki, beləmə onun mənası nədir? Bizim xeyrimizədir, zərərimizədir, valla. Bayilərlə belə çətində özüm bilirsən. Söhbət Azərbaycanda bəzi bankların öz səhmlərini satışa çıxarmasından gedir. Səhmlərin əldə edilməsi üçün artıq abunə yazılışına start verilsə də, qısa sorğumuz zamanı sakinlərin bu barədə kifayət qədər məlumatlı olmadığını müşahidə etdik. Mən Azərbaycanda bankların səhmləri satışa çıxarmağına elə bir məlumatım yoxdur. Etibar eləmirik. Ona görə ki, bugün bir qərar verirlər, sabah bir qərar verirlər. Elə də məlumatım yoxdur, xeyr. Əlbəttə ki, niyə də olmasa, istəyərəm ki, bankların səhmdarlarından biri olun. Bankın səhmdarlarından biri olmaq üçün ilk öncə oxumaq lazımdır. Mən də oxumamışam. Yəni, mən necə ola bilərəm? Yəni, desim ki, həyat salım ki, olum, amma ola bilməyəcəm. Faktlar, reallığı danışmaq lazım. Ola bilməyəcəm, çünki oxumamışam. Elə mənim işim ancaq fəhləçilikdir. İşlə, çörək yuqacaq. Dünyada səhmlərin nə qədər etibarlı olması beynəlxalq reyting göstəriciləri ilə müəyyən olunur. Həm risk faktorları, həm də bazarda qazana biləcəyi dəyərlər nəzərə alınır. Bəs ölkəmizdə səhm bazarı hazırda hansı durumdadır? Səhm bazarı etibarlıdırmı? Bu bazardan qazanc əldə etmək mümkündürmü? Xaricdə olanda, yəni investorlar nəyə görə, belə, Türkiyədə və yaxud Avropada, Amerikada nəyə görə səhm alırlar? Onlar düşünürlər ki, səhmin qiyməti qalxa da bilər. Tək dividenddən yox, məsələn, bugün səhm 5 manatdır, sabah 8 manat ola bilər. Mənim 100 səhmim varsa, elə 100 səhmi birdən satsam, hərəsindən 3 manat, məsələn, çox sadə izah etsək, qazana bilərəm. Bizdə hələlik o nominal qiymətdir. Yəni, səhmin özünün qiyməti dəyişmir. Bizdə cəlb edici olması üçün banklar öz gəlirlikləri haqqında daha şəffaf məlumat verməli və güvən verməlidirlər ki, heç olmasa bir proqnoz verməlidirlər ki, bir səhmə nə qədər dividend veriləcək, ödəniləcək, ya rübdə bir dəfə, ya ilin sonunda. Bax, bu hələlik bizdə işləmir. İqtisadçının fikrincə, bugün Azərbaycanda qiymətli kağızlar və səhm bazarında müəyyən çətinliklər var. Buna görə də insanları maraqlandıraraq bu sahəyə cəlb etmək heç də asan deyil. Burada problem nədən ibarətdir ki, bizdə banklarda depozit faizləri təqribən 10%-dir indi ortalama götürsək banklar üzrə. Yəni, depozit faizindən daha yüksək gəlirlilik olmalıdır ki, səhmlərdə vətəndaş olaraq və yaxud da investor olaraq bunda maraq yaransın.
Əgər 10%-dən aşağı olacaqsa, mən niyə səhm almalıyam ki? Elə mən depozitə qoyaram, elə həmin banka ilin sonunda da 10%-mi qazanaram. Deməli, səhmlərin gəlirlilik səviyyəsi haqqında öncədən məlumat verilməlidir. Öncədən insanlara bir güvən verilməlidir ki, siz bu səhmləri aldınız, ilin sonunda ya kvartaldan bir, kvartal 4 dəfə, yəni il ərzində 4 dəfə, 10%-dən daha yüksək gəlir əldə edəcəksiniz. Belə bir cəlb ediciliyi olmasa səhmlərin, o zaman insanları maraqlandırmaq da çətin olacaq. Qeyd edək ki, səhmlərin əldə edilməsi üzrə abunə yazılışı dövründə vətəndaşlar sifarişlərini 27 qəpik və ya daha yuxarı qiymətlə təqdim edə bilərlər. Bir vətəndaş minimum 100, maksimum 75 min ədəd səhm sifariş verə bilər. Valeh Dadaşov, Qadir Əliyev, İTV Xəbər. Ermənistan cəmiyyəti Azərbaycanla sülhə niyə hazır deyil? İndiki vəziyyətdə ermənilər nəinki sülhə, hətta sərhədlərin delimitasiyasına belə müsbət yanaşmırlar. Revanşist qüvvələrin destruktiv meyilləri hələ də qalmaqdadır. Ermənistan konstitusiyasının dəyişməsi və Azərbaycana ərazi iddialarının olmaması sülh yolunda rəsmi İrəvanın atmalı olduğu ən mühüm addımdır. Ermənistan cəmiyyəti isə deyəsən buna hazır deyil. Hər halda keçirilən sorğular bunu deməyə əsas verir. Sorğuda iştirak edənlərin 33%-i Qarabağ ermənilərinin Azərbaycana qayıtmalı olduğunu, 30%-ə yaxını Qarabağ üzərində yenidən nəzarəti bərpa etmək üçün münbit məqamın gözlənilməli olduğunu, 80%-dən çoxu isə konstitusiyanın dəyişməz qalmalı olduğunu düşünür. Bu amillər hamısı gələcəkdə sülh müqaviləsinin imzalanmasına və sülh müqaviləsinin doğrudan da Cənubi Qafqazda uzun müddətli təhlükəsizliyi, sülhü təmin eləyən bir sənəd kimi mövcud olmasına mənfi təsir göstərir. Həmən o revanşist meyillərin artmasına xarici qüvvələrin də çox ciddi təsiri var. Son dövrü biz görürük, istər ABŞ-dan, istər Avropa Birliyindən bir tərəfli olaraq Ermənistana müxtəlif yollarla yardımların dəstəkləri. Qalap Araşdırmalar Mərkəzinin keçirdiyi sorğuda həmçinin respondentlərin 57%-nin Azərbaycanla sərhədlərin delimitasiyası prosesinə belə mənfi yanaşdığı qeyd olunur. Bütün bunlar Ermənistan cəmiyyətindəki revanşistlərin qəribi Azərbaycanlıların öz doğma yurdlarına qayıdışına da dözümsüz yanaşa biləcəyini aşkar edir. Biz Qərbi Azərbaycan cəmiyyəti olaraq bir daha bildiririk ki, Ermənistan öz ərazisində bu kimi revanşist qüvvələrin, separatçı meyillərin, tarixin zibil yeşiyinə atılmış Türk tökümlərinin olmasına imkan verməməlidir. Əgər biz sülh müqaviləsindən danışırıqsa, yəni iki ölkə arasında sülh danışıqlarından söhbət gedirsə, sülh danışıqları aparılırsa, bu Ermənistanın da həmin danışıqlar zamanı səmimiyyətini sual altına alan bir addım ola bilər. Belə görünür ki, Ermənistanda tələm-tələsik sülh müqaviləsinin imzalanması istəyi Qərblə birlikdə daha aqressiv formada Qarabağ mövzusunu gündəmə gətirməsi ilə əlaqəlidir. Azərbaycanın tələbləri isə dəyişməzdir. Bağlanacaq sülh müqaviləsinə etibarlı zəmanət yaratmaq üçün Ermənistan konstitusiyasında müvafiq dəyişikliklər olmalıdır. Konstitusiyadan ərazi iddiaları, milli və dini ayrı-seçkiliyə yol açan müddəalar çıxarılmalıdır. Gözlənilən baş tutdu. Azərbaycanla Ermənistan arasında sülh sazişinin bağlanması istiqamətində okeanın o tayından gələn xəbərlərin müsbət istiqamətə getdiyini demək olar. Birləşmiş Ştatlar Dövlət Katibi Anthony Blinkenin vasitəçiliyi ilə baş tutan görüşdə bölgədə davamlı sülh istiqamətində əldə edilən irəliləyiş müzakirə edilib. Baş diplomat sülhün bütün Cənubi Qafqaza fayda verəcəyini deyib. Digər məqamlardan Birləşmiş Ştatlar üzrə xüsusi müxbirimiz Məlahət Nəcəfova danışacaq. Vaşinqtonda Azərbaycan və Ermənistan Xarici İşlər Nazirlərinin sülh danışıqları üzrə görüşü baş tutub. Görüş Amerika Birləşmiş Ştatlarının dövlət katibi Anthony Blinkenin təşəbbüsü ilə gerçəkləşib. Son bir il yarım ərzində Azərbaycan və Ermənistan sülh müqaviləsi daxil olmaqla çox vacib işlər gördülər. Hansı ki, bu da iki ölkə üçün, regional maraqlar üçün, eyni zamanda Birləşmiş Ştatlarla münasibətlər üçün qeyri-adi yollara imkan açdı. Bu prosesdə Birləşmiş Ştatlar Avropa İttifaqı ilə birlikdə iki ölkəyə də dəstək olmağa çalışdı. Son həftələr daxil olmaqla bütün görüşlərimizə nəzərən inanıram ki, hər iki ölkə son razılaşmaya yaxın ola bildilər. Hansı ki, Birləşmiş Ştatlar bunu dəstəkləyir.
Rəsmi Bakı və İrəvanın sülh və dövlətlərarası münasibətlərinin qurulması haqqında tarixi sazişin yekunlaşdırılması istiqamətində əldə olunan irəliləyişdən də söz açılıb. Görüşün sonunda Azərbaycan Xarici İşlər Nazirliyi açıqlama yayaraq, tərəflərin tarixi sazişin yekunlaşdırılması istiqamətində əldə olunmuş irəliləyişi qeyd etdiyini və bu istiqamətdə işi davam etdirməyə razılaşdırdıqlarını açıqladı. Qeyd edək ki, görüş Vaşinqtonda keçirilən NATO samiti çərçivəsində baş tutub. Məlahət Nəcəfova, Aygün Tahir, İTV Xəbər, Vaşinqton. Macaristanın baş naziri Viktor Orban Türkiyənin Ukraynada müharibə başlayandan bugünə dək sülhün təmin edilməsində əvəz olunmaz işlər gördüyünü deyib. Orban Türkiyə prezidentinin Qaradənizdə taxıl müqaviləsi bağlaya bilən yeganə uğurlu dövlət xadimi olduğunu vurğulayıb. Macaristanın baş naziri Türkiyə prezidenti ilə ikitərəfli görüş zamanı Ukraynada müharibənin müzakirə edildiyini bildirib. O görüş zamanı Erdoğan'dan Rusiya və Ukrayna arasında sülh missiyasında ona yardım üçün xahiş etdiyini deyib. Türkiyə prezidentinin Rusiya və Ukrayna ilə razılığa gələ biləcək yeganə lider olduğunu vurğulayıb. Yaxın Şərq qan çanağına dönüb. Havadan və qurudan endirilən zərbələr nəticəsində sakinlər çaşqınlıq içində hara gedəcəklərini bilmirlər. Bütün bunların fonunda Qəzzada atəşkəs səyləri davam etdirilir. İsrail qüvvələri Qəzza zolağının qərbinə zərbələr endirib. Döyüş təyyarələri ilə endirilən zərbələrdən sonra ərazidən qatı duman yüksəlib. Ölən və yaralılar barədə məlumat verilmir. Qəzza sakinləri isə bombardımanlardan qaçmaq üçün evlərini tərk etmək məcburiyyətində qalır. İsrail-Həmas müharibəsi başlayandan indiyədək 1,9 milyona yaxın fələstinli evindən olub. And içirəm ki, hara gedəcəyimi bilmirəm. Biz körtəbi hara gəldi gedirik. Heç nə edə bilmirik. Mənimlə yaşlı anam var. Biz həqiqətən hara gedəcəyimizi bilmirik. İsrail ordusu isə hərbiçilərin Qəzzanın Şecay rayonunda 2 həftəlik reydi başa çatdırdığını açıqlayıb. Bildirilib ki, silah və sursatın gizlədildiyi 8 tunel məhv edilib. Qeyd olunub ki, əməliyyatın sonuncu günü silahlılarla toqquşma olub. Bütün bunların fonunda Qəzzada atəşkəs səyləri davam etdirilir. Bu dəfə atəşkəsə nail olunmasının yolları Dohada axtarılır. Danışıqlarda İsrail, Amerika Birləşmiş Ştatları, Misir və Qətər nümayəndə heyətləri iştirak edirlər. İsrail mediası xəbər verir ki, dörd tərəfli danışıqların məqsədi bütün tərəflərin konsensus əldə etdiyi məsələlər üzrə saziş layihəsini yekunlaşdırmaq və ətraflı razılaşmanı formalaşdırmaqdır. Həmçinin qalan fikir ayrılıqları üzrə əlavə məsləhətləşmələr aparılmalıdır. Birləşmiş Ştatlar rəsmiləri bazar ertəsi Qahirədə İsrail, Amerika Birləşmiş Ştatları və Misir arasında aparılan danışıqlarda müəyyən irəliləyiş əldə edildiyini, İsrail rəsmiləri ilə razılığa gəlmək şansının olduğunu, lakin çətin və mürəkkəb danışıqların bir neçə həftə çəkə biləcəyini bildiriblər. İTV Xəbər efirdədir. Sadiq Səfərovdan danışacağıq. O, NASA-nın təşkil etdiyi NASA Human Exploration Rover Challenge yarışmasında öz komandası ilə mükafat qazanıb. Sadiqin uğur hekayəsi ilə əməkdaşımız Tahirə Tağıyeva bizi tanış edəcək. From Istanbul Technical University. Forgive me if I messed that up. Azərbaycanlı tələbə Sadiq Səfərovun kapitanı olduğu komanda NASA-da ilk dəfə qalib Türk komandası kimi tarixə düşüb. Türkiyədə mexanika mühəndisliyi ixtisası üzrə təhsil alan Sadiq Gəncə şəhər 27 saylı məktəbin məzunudur. Onunla elə Gəncədə yaşadığı evdə həm söhbət olduq. Uşaqlıqdan texniki fənlərə həvəsim var idi həmişə. Daha çox bu fənlərə yönəlirdim. Ondan sonra 9-cu sinifdə sağ olsun bizim məktəbdə evin müəllim var. Onun sayəsində Amerika Departmentinin Benjamin Franklin Transatlantic Fellowship Programının 55 ölkə arasından Azərbaycandan seçilən yeganə finalisti olmuşdum. 9-cu sinif bitdiyində bir yay boyunca Purdue Universitetində təhsil alma imkanı qazanmışdım. Purdue Universiteti Amerikada mexanika mühəndisliyi üzrə top universitetdir. Mühəndisliyə olan əsas həvəsim də elə o universitetdə tədris alarkən olmuşdu. Bundan sonra Sadiq qarşısına məqsəd qoyur ki, ali təhsilini məhz bu sahə üzrə,
özü də xaricdə alsın. Bir çox Amerika və Avropa universitetlərindən qəbul alsa da, təqaüd məsələlərinə görə həmin ali təhsil ocaqlarına yönələ bilmir. Seçimi İstanbul Texniki Universiteti olur. Hazırda 3-cü kursda oxuyur. Deyir, nə yaxşı ki, bu ali təhsil məsələsini seçmişəm. O komandasını qurmazdan əvvəl universitetlərində uzun illərdir fəaliyyət göstərən proyekt komandalarla əməkdaşlıq edib. Onlardan biri də Formula 1 yarışları üçün maşın istehsal edən komanda olub. Onlar yarış maşınları istehsal edib Avropadakı yarışlara qatılırdılar. Sonra o kosmik sahə ilə bağlı öz komandasını yaradıb və Amerikada bu sahədə keçirilən yarışlara qatılmaq üçün müraciət edib. Bütün hər şey də bundan sonra başlayır. İTÜ-də Bellatrix kosmik komandanın həm qurucusu, həm də kapitanıyam. Komandanı çox yaxın dostumla, Muhammed Şükür Aşıqbaşova, onunla birlikdə qurduq və liderliyində birlikdə davam etdiririk. Biz haradasa 2023-cü ilin avqust ayında hələ komandamızı qurmamışdan qabaq o yarışmaya başvurumuzu etdik. Minlərcə başvuru oldu və dünyadan sadəcə 72 komanda seçildi. Onlardan 42-si universitet komandaları idi və 30-u da məktəb, lise komandaları idi. Ancaq Türkiyədən seçilən yeganə komanda bizim universitetin bizim komandası idi. Yarışmadakı uğurlarına gəlincə, Sadiq deyir ki, The NASA Human Exploration Rover Challenge yarışması 30 ildir keçirilir və onlar bu müsabiqəyə qatılmaq hüququ qazanan ilk Türk komandası olublar. Müsabiqənin müddəti 7 aydır və bu müddətdə komanda öz kosmik maşınını hazırlayıb Amerikaya göndərməlidir. Hazırlanacaq maşının detallarını almaq, maşını hazırladıqdan sonra onu Amerikaya göndərmək hamısı böyük maliyyə tələb edir. Bunun üçün sponsorlar tapılmalı və onları komandanın uğur əldə edəcəyinə inandırmaq lazımdır. İşlərimiz haqqında fikir alışverişi etmək üçün Baykar şirkətinin mühəndislərindən olan Səlcuq Bayraqdarla, daha sonra Türkiyənin Sənaye və Texnologiya Naziri Sayın Mehmet Fatih Kacırla, daha sonra YÖK Başkanı Yüksək Öğretim Kurul Başkanı Sayın Erol Özvar'la görüşmə imkanımız olmuşdu. Onlar da fikir alışverişi etmişdik və sağ olsunlar dəstəklərini əsirgəməmişlər bizdən. Onların dəstəkləri sayəsində biz 7 ay sonunda çox qısa bir müddətdə o maşının lazım olan materiallarını alıb öz texnik dizaynlarımız çərçivəsində maşın hazırlayıb Amerika Birləşmiş Ştatlarının Alabama ştatına göndərdi. Şərtlərdən biri həmin komandanın ən azı 250 şagirdə STEM tədris etmək idi. NASA-nın tələbindən əvvəl Sadiqin komandası Türkiyədə zəlzələdən əziyyət çəkən Malatya bölgəsində öz təşəbbüsləri ilə bu dərsləri artıq yüzlərlə şagirdə öyrətmişdi. Müsabiqət 14 kateqoriya üzrə aparılırdı. Onlardan 9-u üzrə mükafat universitet komandalarına verilib. Yarışmaya 15 ildir, 20 ildir, hətta 30 ilin 30-u ilinin hamısında qatılan yarışmalar yarışma komandaları var idi. Az əvvəl dediyim gibi yarışma özü Alabama'da NASA'nın rəsmi kampusunda Marshall Flight Space Center'da keçirilirdi və ştatın özünün universiteti 30 ildə o yarışmaya qatılır. Yəni o tip komandaların çoxu, illərdir qatılan komandaların çoxu mükafat alamadılar, amma biz çox qısa müddətdə hələ ilk ilimiz olmasına rağmen gedib NASA'nın 30-cu ilinə məxsus olan mükafatı qazandı. Komandanın uğuru barədə Türkiyə kütləvi informasiya vasitələrində çoxsaylı reportajlar və məqalələr yazılır. Sadiq müsahibələrin birində vurğulayır ki, mən iki bayraq üçün yarışırdım. Ona görə məsuliyyətim daha artıq idi. Bu onların universitetlərin təhsil naziridir. Gürur verici həm də odur ki, Sadiq elmli olduğu qədər də vətənpərvərdir. O deyir ki, gələcək barədə proqnoz vermək mümkün olmasa da bir şeyi dəqiq bilir. Amma dəqiq deyə biləcəyim bir şey var ki, gələcəkdəki Sadiq kosmik sahədə fəaliyyətini davam etdirəcək, öz ölkəsini unutmayacaq, dünyaya töhfələr veriləcək və ən böyük qatqılarını da təbii ki, öz ölkəsi Azərbaycana verəcək. NASA-nın keçirdiyi müsabiqələrdə qalib olan komanda və şəxslər xüsusi siyahıya salınır ki, gələcəkdə əməkdaşlıqla bağlı hansısa zərurət yaranarsa, ilk növbədə həmin şəxslərə dəvət göndərilsin. Tahirə Tağıyeva, Ramin Mehdi, Səbinə Şükürova, İlkin Zamanlı, İTV Xəbər, Gəncə.
İki ay davam edən İçəri Şəhərim adlı rəsim müsabiqəsinin qalibləri mükafatlandırılıb. Tədbirdə dövlət rəsmiləri, Milli Məclisin üzvləri, mədəniyyət və incəsənət xadimləri iştirak ediblər. Müsabiqəyə Bakı və Azərbaycanın digər bölgələrindən 300-dən çox iştirakçı rəsm əsərlərini təqdim edib. Ümumilikdə seçilən 40 əsərdən 7-sinin müəllifi qalib olub. Digər 33 əsərin müəllifi isə müsabiqədə iştirakına görə təşəkkürnamə diplomu ilə təltif olunublar. Qalib iştirakçılara pul mükafatı ilə yanaşı diplom və təşəkkürnamələr verilib. Çox çətinliyi də çəkə bilir. Çünki işlər o qədər böyük sevgi ilə, o qədər böyük məhəbbətlə işləmişdi ki, doğrudan da seçmək də bizim üçün çox çətin idi. İşimin adı İçəri Şəhərdir. İçəri Şəhərin abidələrini, xüsusilə də Qız Qalasını təsvir eləmək istəmişəm. Çox real yanaşmaq istəmədim, abstrakt təsvir elədim. Dünyanın 22 ölkəsindən olan 15 əcnəbi tələbə yeni klinikada təcrübə keçəcək. Bunu təbibin icraçı direktoru Vüqar Qurbanov xarici tələbələrin tibbi təcrübə proqramı layihəsinin açılışında deyib. Onun sözlərinə görə tələbələr cərrahiyyə və transplantasiya mərkəzi, ürək damar mərkəzi, reproduktiv sağlamlıq və ailə planlanması mərkəzi, somatika və strok mərkəzi, insult, hematologiya və sümü iliyi nəqli mərkəzi tərkibində fəaliyyət göstərən şöbə və bölmələrdə aidiyyəti üzrə təcrübə keçəcəklər. Həmçinin qeyd olunub ki, bu, eyni zamanda yeni klinikanın beynəlxalq arenada tanınması baxımından çox əhəmiyyətlidir. Dörd həftə müddətinə bu xaricdən gəlmiş həkimlərə, rezidentlərə öz bilik və bacarıqlarını öyrədəcəklər və onların burada yaxşı təcrübə keçməsi üçün tam şərait yaradılıb. Və qonaqlar artıq 3 gündür ki, burada fəaliyyətdədirlər və hər biri yaradılan şəraitdən məmnunluğunu bildirirlər. Bu, Azərbaycan Respublikasının həm ölkə olaraq digər ölkələrdə təbliğinə, təqdimatına, həm də ki, Azərbaycan səhiyyəsinin artıq dünyada tanınmasına səbəb olacaq. Çünki bu həkimlər, rezidentlər öz ölkələrinə qayıtdı, bizim ölkəmiz haqqında çox yaxşı fikirlərdə bölüşəcəklər və burada əldə etdikləri biliklərini orada həmin ölkənin vətəndaşlarına, xəstələrinə müalicə üçün tətbiq edəcəklər. Estoniyalı atlet adını tarixə yazdırıb. O, İtaliyada Messina boğazında keçid edə bilib. 3 saat ərzində 200 metr yüksəklikdə 15 min addım atıb. Estoniyalı atlet Jan Rus dünyada ilkə imza atıb. O, İtaliyanın Messina boğazını keçərək adını tarixə yazdırıb. 32 yaşlı Estoniyalı atlet cəmi 1,9 cm enində kəndir üzərində 3640 metrdən çox məsafəni 3 saata qət edib. Hər şeydən öncə nəhayət ki, təmiz havada rahat və dərindən nəfəs ala bildim. Düzdür, arada nəfəs almalı olduğumu xatırlamaqda çətinlik çəkirdim. Kəndir üzərində addımlayarkən həqiqətən möhtəşəm hisslər yaşadım. 3 saat ərzində 200 metr yüksəklikdə kəndir üzərində məsafə qət edə biləcəyimə inanmırdım. Çünki hər addımda ehtiyatlı olmalı idim. Ümumilikdə 15 min addım atdığımı hesabladım. Otuz futbol meydançası uzunluğunda məsafəni qət etməli olan Jan, finiş xəttinə 80 metr qalmış yıxılsa da, dərhal müvazinətini bərpa edərək məqsədinə doğru yoluna davam edib. Mən rəlliyərkən aşağıda çoxlu qayıqlar hərəkət edirdi. Arxam, önüm çox sıxlıq idi. Diqqətim yayınmağa başladı. Ətrafdan gələn bütün səsləri, məni dəstəkləyənlərin alqış sədalarını belə eşidirdim. Kəndir üzərində fikirlərim, hətta qarşımdakı görüntü qarışmağa başladı. Bir anlıq dayanıb fikirlərimi cəmləmək istədikdə müvazinətimi itirdim. Elə müvazinətini itirməsi də idmançının yeni rekorda nail olmasına mane olub. Belə ki, qaydalara əsasən rekordun qeydə alınması üçün məsafə yıxılmadan qət edilməlidir. Buna baxmayaraq, o, İtaliyanın Kalabriya bölgəsinin Sicilya adasından ayrı Messina boğazını keçən ilk atlet olaraq tarixə düşüb. Sizə
Sizə çatdıracaqlarımız bu qədər. Orxan Fikrətoğlu halbuki söyləyəcək. Salamat qalın.